Sinan oğlan çox olduğundan dağıl da adam çıxdı. Olduğundan dey yaxşı mənada hiləgər və fəndgir adam çıxdı. Sinan oğlan üçün bu seçkilər qətiyyən önəmlidir və o şayandır məs ata tifağı buraxıb ki, ona nazir postu verəcəklər. Sinan oğlan nazir postu ilə kifayətdənmaz. Sinan oğlan Muhərrəm İnce kimi siyasi dilitant və dizirtir, fərari deyil. 2 dəfə qaçaq meydanla Sinan Oğam Meral Akşener kimi bu kumar masasıdır, bu cinayət masasıdır deyib tərk etdi altını masalı, sonradan geriə dönməz. dönməzdi və bütün nüfuzunu, səslərini məhv etməzdi. Parti, İ Partiya cəmisi 44 mandat qazandı. Halbuki Meral Akşener qayıtmasaydı 144 mandat qazanacaq. Çünki ona ümid çox idi. Amma Meral Akşener özünü məhv etdi. Mərahim İncə özünü məhv etdi. Sinan Oğam bunu istəmir. Sənan oğlan dediyim kimi çox intellektual və çox ağıllı adamdır. Onun elə sadə danışmağına baxmayın. O sadə danışmağın məqsədi gəncləri özünə cəlb etməkdir. Sənan oğlan üçün bu seçkilər bitib. Bu seçkilər cimdədir. Bu seçkilər Baykamalın siyasi dəfnü oldu. Bu seçkilər Ərdovanın triunfu oldu. Çünki sadəcə AKP 218 mandat qazandı. Bəziləri 222dir, biz 218 deyək. Üstəlik MHP-nin səsləri var. Üstəlik tip ittifaqı var. Üstəlik Bəram Əkxələrinin 44 mandatını həmin edirəm sizə, yarısı qaçacaq AK Parti tərəf. Və üstəlik də CHP mandatlarının çoxusu müstəqil olacaqlar. CHP parlament seçkilərini uddu. Prezident seçkilər parlament seçkiləri deyil. Ona görə də insanlar konkret partiya yox, konkret şəxsə səs verəcəklər. Sən oğland da bunu bildiyin üçün. Həmçinin biz Ə Türkiyəsin daxili siyasi yelpazəsinə müstəviyyə baxsaq görəcəyi ki, Erdoğan da lider, Devlet Bahçeli də lider və Kılıçdaroğlu da lider. Üçü də ahıl və yaşlı adamlardır. Növbəti parlament və prezident seçkilərində bunların üçünün toplam qısa orta yaşı 80 yaş olacaq. Çox yaşlıdılar. Selan oğlan özünü gələn seçkilərə hazırlayır. O gələn seçkilərdə həm mərkəz solu, həm mərkəz sağı öz zərini götürəcək. Çünki MHP parçalanıb Böyük Birliyik partiyası BBP parçalanıb. Bəziyət o yerə çatıp ki, Hizbullahın Türkiyədəki sivil formatlı Hüdapar partiyası artıq parlamenti təmsil olunub. Sinan Oğhan gözəl bilir ki, onun da sövdələşmək üçün Erdoğan yeni parlament seçkiləri keçirməyəcək. Hüdaparı parlamentdən çıxarmaq mümkün deyil çünki mandat qazanıb. Sadəcə seçkilərin nəticəsində ləğv olunmalıdır. Sinan Oğhanın şərtlərinin qəbulu üçün yeni parlament seçkiləri olmur. Bu da olmayacaq. Vəsinan oğlan Azərbaycan məsələsi də ona görə ortaya atır ki. Bax bizdə çox adam deyir biz Türkiyə seçkiləri bizim nəyimizə lazımdır? O bizim bir daxili işimizdir. Biz niyə onun haqqında çox danışırıq? Elə deyil. Məsələn göz siyasəti məsələsində Şuşa bəyə hər şeyi qoyuram kənara. Türkiyədə elə bir situasiya yaranıb ki. Biz olmuşuq İsrail türk olub abış. Abışda hər hansı bir siyasətçi İsrailin əleyhinə danışarsa bu onun siyasi soludur bilirsiz bunu. Türkiyədə də situasiya elədir ki, Azərbaycanın əleyhinə danışan siyasətçi könüllü olaraq özünü siyasi suiciid eləyir. Çünki əvvəl Türkiyə Azərbaycanın daxili siyasətini bənarəlməyə çalışır. Süleyman Dəmir al vaxtında belə idi, Tansu Çillerin vaxtında belə idi. Yadınızdadır, BP korporasiyasından Tansu Çillər birəşər Azərbaycanı dövlət çevriləşdirmək istəmişdilər vaxtilə. Yəni o şişli bəyanatlar vardı. Amma İndi isə Azərbaycan Türkiyənin daxili siyasi gündəmini bədilləyən çox ciddi amillərdən biridir. Azərbaycanla münasibət Türkiyə siyasətçiləri üçün artıq bir laqbos kağızıdır. Kim Bakiyə necə münasibət bəsləyirsə, onun səsləri elə olacaq. Və Sənan oğanın daha bir sensasiyası, sürprizi odur ki, Türkiyənin şimal-qərbində Diyarbəkir, Ağdır, Qaz, Van, həcmən biraz cənuba gəldirdi Muş və Tunceli Son 10 illərdə birmənalı olaraq Kürt partilərini dəstəkləyib. Amma Sinan Oğhan gəldikdən sonra səsler parçalandı, üç yerə getdi. MHP, AKP və Sinan Oğhan. Bu çox ciddi bir məsələ. Türkiyənin mərkəzi bir ilçələrində Sinan Oğhan tərəfdarları bəzi ilçələri siz baxsanız görərsiz ki, iki bölgədə Sinan Oğhan 7.2% səs topladı. İlk dəfə qayıdan adam röykətə çıxdır. Türk siyasetində son 10 illiklərdə sadəcə və sadəcə Cem Uzan buğuran ailə olmuşdur. Xatırınızda üçün 3 ayın içində o 54 faizlik bir rəğbət reytinqi toplamışdı. Məs buna görə Cem Uzan cinayətkar sayıldı, axtarışa verildi, dərbadağın edildi onun partiyası da getdi. <laughs> İsmail Cemin şansı çox idi, eləyə bilmədi. Kemal Dərvişi endirdilər ona, ballasterlər məh belədilər. Ona görə Sinan Oğhan bilərək dən yerini yetirə bilməyəcək və yetirilməsi mümkünsüz şərtlər səsləndirir. Bilərək də edir, məqsəd aydındır. Meydandan qaçaq qoyardoğan və Kılıçtaroğlu olsun, mən olmayım. Mən növbəti seçkiyə gedirəm. Bəli, özünün növbəti seçkiyə hazırlayır. Və növbəti seçkilərdə minimum ən azı mən indidən deyirəm, ən azı 48.5, 49.2 faizli səs Sinan oğanı Türklər demişkin cəbindədir. Bu artıq fakt. Ona görə o özünü xırdalamaz, xırdan. Yəni hamsa bir bazarlığa getməz. Hər halda Sinan Oğlanla bağlı bir açıqlamalar var idi ki, Sinan Oğlan şərtlərini irəli sürəndə hələ lap öncədən belə bir fikir səsləndirmişdi ki, əgər hakimiyyətə ona hansı bir yer verilsə, onun partiyasına də həcrə yer verilsə, o zaman Sinan Oğlan bazarlığa gedə bilər. Heç yəni, vaxt getməyəcək. Heç bir nazir, nazir postuna dar gələr. O Sinan Oğlan Türkiyəni yetişdirdiyi və son illərdə yetişdirilən ən dəyərli və ləyaqətli siyasətçilərdən birisidir və onun çox böyük perspektivləri, çox böyük gələcəyi var. O da bunu bilir, bildiyi üçün də gələcəyi oynayır. O indi hansı nazir postu, hansısa bir komissiyanın, komitənin sədri, illahdakı bilirsiz, Kılıçdaroğlu mən əleyhinə danışanda çoxları deyir, mən onu götürmürəm. Yox. Erdoğan'ın uğurlarını qoyuram kənara. Kılıçdaroğlu 20 illik bacarıqsız müxalifət mənzələsidir. 20 illik bacarıqsızlıqdır. 20 il bu adam bütün şanslarını itirərək, əlinə düşmüş bütün qələbə şanslarını xərcliyərək məğlub ola ola gəlir. Və bu bunun Kılıçda bay bay Kemal'in bu son seçkisidir. Bay bay Kemal'in dəfnini biz müşahidə edirik. O çox danışa bilər, çox şey provokasiyalar edə bilər. Mən onu ciddi adamı saymamışam heç vaxt, ciddi siyasətçi də saymamışam. Mənim nəzərimdə Əkrəm Əmmamoğlunun və yaxud da götürək ki, elə həmin Məral Əksərlərin, Mənsur Yavaşın, İçi Eskişəhr bələdiyyə başqanının daha çox bu şərtli intellektual bazası, daha çox potensiyası var, nəinki Kemal Qılıçtaroğlu kimi loserın. 2-ci turun nəticələri artıq bəlli idi. Əlbəttə də bəlli idi. Əlbəttə də bəlli idi, əslində oğlun əlindən gələni elədi ki, Qılıçtaroğlu kimi uğursuz bir adamın rəhbəri elədi bir kəlitanı parçalasınız. Sizin yaxşı xatırınızda olar. Vaxtil Azərbaycan müxalifətində də sitsuh vardı, dub vardı, dab vardı, müxtəlif məsələlər vardı. Hətta ə, özündən və stulundan ibarət olan ə, özündən və stuluna dem kongress vardı, özündən və stulundan ibarət bir partiya sədrimiz də var idi. Sonra Allah rəhmət eləsin Üstəm İbrahimbəyev məcbur elədilər. Ziyalar ittifaqının müxtəlif məsələlər oldu. Bu mənimdir rəyim. Bilirsiniz, Türkiyədə müxalifətin belə zəifliyi və ə, Azərbaycanın müxalifətən zəifliyi mənim ürəyimə ağrıdır. Çünki güclü müxalifət güclü iqtidar deməkdir. Türkiyədə Kılıçdarlar onun topladığı səsler, ona verilən rəğbət səsləri deyil, kimsə özünü aldatmasın. O, Erdoğanın əleyhinə verilən səslərlərdi. Sadəcə başqa seçim olmadığını görə Kılıçdaroğluya veriblər səsi ziddinə səs vermək deyillər də bu, bu budur. Yoxsa Qılıçdaroğlu o səslərin özü özlüyündə çıxsaydı sizi əmin edərəm. Bax 11 faiz hədipətən gəldi. İ, e, iyi partiyada doydoy demokratik soldan 4 faiz, iyi partidən 6 faiz. Belə-belə hesablandı Qılıçdaroğlu səsi 3 faiz eləmir. Necə, o da ənji optimal optimist 2000 proqnozla mən deyirəm. Və siz hesab edirsiniz ki, Ata ittifaqından prezidentliyə namizəd olan Sinan Oğam bu məsələdə bir tərəf qalacaq. Yəni 28-ci. O bir tərəf qalır. Yo, yo, bir dər tərəf deyil. Də o, o ən aktiv oyunçudur bu dəqiqə. Ən aktiv oyunçudur və mən fəxr edirəm. Mən fəxr edirəm, mənim belə bir soydaşım var. Mən fəxr edirəm, belə bir bizim həm yerimiz var və mən fəxr edirəm ki, o heç vaq heç yerdə demir, amma onun siyasi müəllimi cənab Erdoğan'dır. O Erdoğan'ın gänzliğini mənə xatırladır. O qədər qətiyyətli, o qədər ambisiyoz, o qədər bacarıqlı, istedadlı, potensiallı. Və Erdoğan yadınızdadırsa o Kasım Paşa da onun çıxışları vardı ki, minarə, mədrəslərimiz, qışla, min, məscidlərimiz, qışla, minarələrimiz bir süngüdür. Nəcə fəzəl qısa kürədən ziyə göy aptan İski demişdim. Recep Tayyip Erdoğan Alp'ın bir reinkarnasyonudur. Erdoğan, "Yenə mən hər er, prezident olduğucun demirəm. Erdoğan'ınla mən nə beşdə alacağam, nə üçdə verəcəyəm. Amma Erdoğan Türk millətinin bir hədiyyədir. Biz bunu bilməliyik. Erdoğan Türkiyəni qapalı regional oyunçu statusundan qlobal oyunçusuna çevirib." Bəli, əlbəttə ki, bunu etdi. Hə bunu etdi. Amma Sılanoğlu sanki Erdoğan'ın bir manevi evladıdır. Onun yoluna aparır, onun e, siyasetini davam ettirir ve mən e, yenə də deyirəm, mən fəxr edirəm ki, mənim belə bir həmyərim türk siyasetində ulduz kimi parlayır.